Keyf əhvalın yaxşıdır. Tək elə olsun. İndi burada hər şey bəlli olacaq. Keç buradan görüm nəyin var, nə. Keç səhərdən üstün keç bura gəl. Aha, qabağa gəl biraz. Aha, dur. Getdik. Görək Mürsəldə nə problem var. Burada bütün müğənləri yoxlamışıq. Sizi də yoxlayırıq. Səsi verin də, onun səsini də verin. Boyun nahiyəsidir. Biraz duzlaşma var deyir həkim boynunda. Sən də yaxşı bilirsən. Kes bu tərəfə belə indi, ürəyə. Ürəyə belə, belə. Ay qardaş, sənə nə olub belə? Sən də həyəcanlısan. Ürəyin ritimləri də çoxdur deyir həkim. Biraz da pillənməyə baxaq. Kökəlmisən ha. Dəhşətdə pillənmən var. Ətraflı bütün nə olacaq? İndi elə belə dedik, amma indi həkimin özünün diaqnozu var. O artıq verəcək reklamdan sonra. Mürsəlin də çekabının cavabı gəldi. Aha. Boyunda bir balaca duzlaşma var. Ürək ritimləri eynidir. Bir də ciddi pillənməsi var. Sürətlə kilonu atsın söyləyir. Belə haradasa düzdür amma ya. Necə, həkimizə şübhəniz var? Yox, mən dedim, çıxmaz, baxma da. Eyni şeylər çıxdı.